Transformerlər filminin dünya üzrə ilk premyerası Hong Kong'da keçiriləcək. Bununla əlaqədar Victoria buxtasının sahilində nəhəng Optimus Prime quraşdırılıb. Hollywood rejissoru Michael Bay'in sözlərinə əsasən, film çəkilişlərinin çox hissəsi Hong Kong küçələrində keçirildiyi üçün filmin ilk premyerasında burada keçirilməsi məqsədə uyğundur. Bu ərəfədə Şanxay yaxınlığında yerləşən müəssisədə usta Li Li işdən asudə vaxtında məşhur Transformerləri quraşdırır. Yaxınlaşan premyeraya görə Li'nin müəssisəsinə çoxsaylı sifarişlər daxil olur. Pervane Reymova, Emin Laçinov, Azertaj.